xeyir olsun. Gəl dərdini danış sosial kriminal layihə yenidən görüşünüzə gəldi. Bugün də maraqlı məqamlara aydınlıq gətirəcəyik. Gizli qalan cinayətlərə bir yerdə söhbət edib. Təbii ki, qarşı tərəflərin də mövqeyini öyrənməyə çalışacağıq. Dünən Slavik bəy gəlmişdi. Dünən gəlininin xəyanət etməsinin görüntülərini gətirmişdi. Hətta bugün belə də bir şəkil gətirib. Üzü bağlı göstərməyə çalışaram. Ki, yəni, məsələ onunla ibarətdir ki, gəlinin qonşunun kişisi ilə belə deyək, münasibətinin görüntülərini adam hardan əldə edib. Yəni, bu şəkillər tam olaraq kənardan çəkilib və əlində sübutlar var, deyəcəyi əsaslar var. Hətta dünən mən təqdim eləmişdim, baxın, bu fotoya baxmaq olar diqqətlə. Bəllidir ki, bu görüntülər kənardan çəkilib evdə və bu adama kim təqdim edib? Yəni, Slavik bəyə bu görüntüləri kim gətirib ki, buyur. Bu da sənin gəlinin. Adam bəlkə vurub öldürəcək də həmin adamı. Yəni, maraqlı məqamlar var. Ona görə yaxın əyləşin, sübutları var. Gələcək, danışacaq, hər şeyə aydınlıq gətirəcək. Diqqətiniz bizdə olsun. Mən ekspertlərimizi dəvət etmək istəyirəm. Daha sonra, təbii ki, deyəcəyimiz məqamlar var. Fəxrəddin Teyyub, şair. Bəy, dəvətini etmək istəyirəm. İkinci dəfədir verilişimizdə iştirak edir. Hoş gəlmişsiniz. Salamlayıq, əyləşin. Elvin Səlimov, Vəkil Vəkillər Kollegiyasının üzvü. Hoş gəlmişsiniz. Aytən Ələkbərova, psixoloq. Əyləşin. Fatimə Həcibəyli, Vəfa Sosial Problemlər İctimai Birliyinin sədri və Anar Vəziroğlu bu verilişdə də iştirak edəcək, mənim yanımda əyləşəcək. Gəlir, çoxdan da gözləyirdik. Hoş gəlmişsiniz, salamlayırıq, əyləşin. Anar müəllim, siz də əyləşin mənim yanımda, mən də sizin yanınızda. Dediyim kimi, Slavik bəyə elə dəvət edək, gəlin Slavik bəy, gəlin. Əyləşin orada, əyləşin, elə əyləşin orada, verəcəyim mikrofonu. Mən bax elə bu fotoları, görüntüləri Anar müəllimə də təqdim edeyim. Qalan sübutlar özündə qalsın hələ ki. Yeri gəlmişkən, digər qonağımız da dəvət edək, Yusufov Sənan və... Yanında bir şagirdlə gələcək, gəlsin, əyləşsin Slavik bəyin yanında. Direktoru qoşacağı xəttə danışacaq, şikayət onunla ibarətdir ki, direktor uşağı döyüb dediyinə görə və uşağı təhsildən yayındırıb. Hüquqi tərəflərini də təbii ki, Elvin bəy deyəcək ki, bu necə ola bilər. Və Cabbarova Ziyafət xanımı da dəvət edim, əyləşsin. Uşaq, gəlin, gəlin. Uşaq mənim oğlumdan deyil, amma görməmişik, belə bir uşaq yoxdur. 3 ildir boş yerə aliment kəsiblər bizə deyir. Nəvəni nə özü görüb, nə də oğlu görüb. Və biz axtarışlardan sonra heç gəlinlə də danışa bilmirdi, amma gəlinlə danışa bildik. Gəlin danışacaq, sənətlər göndərib. Bilmədi, bizə demədiyiniz məqamlar da var idi. Ona görə də hazır olun. Slavik bəy, mikrofon varmı yanınızda? Təbii ki, danışacaqsınız. Salamlayıram bir daha. Hər vaxtınız xeyr olsun. Xoş gəlmişsiniz, həmişə siz gələsiniz. Slavik bəyin şikayətini qısa dinləyək. Çünki keçən həftə qısa danışmışdı. Bugün gəlini danışacaq bizə. Çata bilmədi. Çox təəssüf, amma telefonla qoşulacaq yaxınlıqdadır. Siz deyin mənə, sizə bu fotoları, bu görüntüləri kim təqdim etdi? Baxın, Anar Vəziroğlunun əlində olan bu görüntüləri. Yox, biz, adama maraqlı da bu görüntüləri sizə gətirib veriblər ki, bu görüntülər... Orada 4 nəfərdirlər, 2 nəfər, obru kətilə açın, baxın, 4 nəfərdirlər. Yox, bu şəkildə ifir filmimiz da. Əyləşin, əyləşin. Kim çəkib bu görüntüləri? Mən bilmirəm, onun orada adamlar... Sizə kim verib? Bunu vermək olar. Sizə kim təqdim elədi? Orada 2 xanım, 2 oğlan var. Adım var, orada 2 oğlan, 2 xanım... Aha, həmin şəkilləri... Bəli, həmin kətirləri xanımın yanında bir xanım da var, bir oğlan da var. Onlar kətib. Amma onları tanımıram. Aha, tanımırsınız? Xeyr, tanımıram. Maraqlı məqam var. Elvin bəy, şəkilləri çəkiblər kənardan göründüyü kimi, deyilmi? Yəni, şəkilləri həmin qonşu çəkməyib. Amma belə bir iddia ilə gəlib sizin birinci yanınıza ki, al, bu da sənin gəlinin. Nə dediniz? Bax, həmin bu fotoları sizə təqdim edəndə, həmin adama nə dediniz? Bax, nə fikir səsləndirdiniz? O sənədə mənə təqdim edən o həmin oğlanın barışı və qardaşı yanıma gəlmişdi. Dedi, kənin gəlinin için tat gedirdi qardaşınla barəsində, oğurluqla bağlı. Dedi, kənin gəlinin mənim qardaşımı yoldan çıxardı.
türməyə toxdurur. İndi yaxdı olarsa öz gəlinində getsin, girsin türməyə. Çünki şeytan, şeytanlıq yolundan onu yoldan... Bacısı gətirib. Bəli. Ala bu çəkilləri də xahiş edirəm, elə gəlini də bir də anasını da, buradan da. Ana balı içki də oğurur hadisəsində iştirak edir. Elin bəy, bu özü bir cinayət sayılırmı, yoxsa yox, şəxsin şəxsi fotolarını gətirib belə təqdim etmək, yoxsa qaynatıya göstərilə bilərdi? Bilirsiniz necədir, orada yəni onunla bağlı hər hansı bir hədə qorxu gəlinməyib kiməsə ki, yəni əgər bu şəkillərə paylaşacağım, yəni müəyyən mənada hansısa bir əmlak və yaxud da hansısa bir... Şantaj xarakterli. Şantaj, yəni hədə qorxu tələb etmə. Yəni belə olmadığı halda, yəni aşkar çəkilmiş şəkillərdir. Yəni özlərinin məlumatı ilə olmuş şəkillərdir. Yəni burada... Təqdim edə bilər. Söyləyəm ki, hər hansı bir cinayət yoxdur. Aytan xanım, o mikrofonu vəfa və o şəkillərin bir də nə vaxt çəkilməsi əsas məqam... Şəkillər elə bu son dönəmdə çəkilib. İndi deyəcək, Aytan xanım, nə məcbur edə bilər ki, bax belə bir fotoları qaynataya təqdim etsinlər? Bilirsiniz, əslində, keçən dəfədən mən iştirakçı olandı da burada, yəni bu bəyə gəlmişdi. Açığı deyim ki, ailədə gedən müxtəlif gedişat heç xoş getmir. İstər bəyin gəlinə qarşı olan münasibətindən və yaxud da onun oğlunu, gəlinini döyməsi barəsində, polisə şikayət barəsində. Yəni, görürsünüz, bunlar hamısı bir-birinə zəncirvari olaraq gedir. Bir də orada WhatsApp-da bəzi məqamlar var. İndi təbii ki, efir vasitəsilə onları dinləndirmək düzgün çıxmazdı. Yəni, orada qızın özünü müdafiə edəcək bir-iki cümlələr rast gəldim. Açığı deyim, yəni... Müdafiə edəcək yerində, yəni qız da deyir, neynirsən, nə iş görürsən. Təbii ki, yəni orada var, qarşılıqlı danışıqlar var. Amma məsələ bundan ibarətdir ki, bu gizli görüşün, belə deyək də, mümkün deyil ki, bu insanlar bunu özləri bilərəkdən bunu çəkib kiməsə təqdim etsinlər. Yəni, burada başqa bir sifariş də ola bilər, başqa bir məqam da ola bilər. Amma gəlini başqa nədə günahlandırırdı siz? Bir xəyanət idi məsəs? Əsas məsələ burada xəyanət... Bir də nəvələrinizi istəyirsiniz. Xəyanəti etməmişdən də bax, can atasının evini yarmaq üçün 3 metrəli darvazan üçünən keçib gedə bilmədiyinə görə vurub və oğru dəhtə yaratmışdı. 6 nəfərdən ibarə. Aydın, oğruqda da iddiam edə, danışmışdı, boşluq xəttə zəhmət olmasa gəlini. Mənimlə bir gecə tanıt olarsan, sonra gedək. Bəli. Onlar da yəni ki, hayf olmaq olur bir-birinə. Elə başa düşürəm ki, o cümlədən anası da gedək. Ümumiyyətlə, bu formada, bu tamamilə... Qaynatasız da, aqsaqqasız, elə demək? Bəli. Qaynatasız da, gəlinin deyirəm, qaynatasız da, elə demək? Gəlindən şikayətim var, elə demək? Bəli. Mənə çatmır, bir şeylə çatmır ki, bu gəlin görüşür, elə demək? Gəlin görüşür, kimsə bunun şəklini çəkir, elə demək? Sizi niyə bu qədər aşağı salda ki, o cürət edir, gəlir sizə təqdim edir. Yəni, sizin qarşınızda ona görə ki, onlarda deyimdən zahiliyim. Sərbəst əyləşin. Bəli? Sərbəst əyləşin. Həmin oğlan hər ehtimala qarşı, ehtiyatı əldən verməmək üçün hər ehtimala qarşı. Həmin kətilləri kətib, həbtxanada oturan vaxtı, İçin tatlı yedə yenə. Gəlinim də mənim yanımda gəlir. Mən harada... Yox, siz... İndi onu izah edirəm. Sahifi sizdən aldı. Söhbət bundan gedir. Gəlindir, pozğundur, nə bilim, nə deyib. Bunu qoydurur ağa. Söhbət bundan gedir ki, sizi sahibamazlıq eləsinə qarşı. Sizdən hayf alırlar. Nə cürət tapa bilərlər ki, sizə gətirib desinlər ki, buyur, bu da sənin gəlinin şəkilləri. Məqdədə o idi ki, anası 30 ildir kirayədə yatıyordu. Evi yox idi. Bezmişdir kiray pulu 150 manat verməkdən. Hayf alır da, belə düşür ki. Yox, onlar pul lazımdır. 52 min dolar pulma aparım. Buyurun, Fatimə xanım. Burada üç bucaq var. Fatimə xanım, eşdəyə indi davam edəcək. Fatimə xanım, buyurun. Salam, hər kəs salamlayıram. Oğlum Rusya vətəndaşıdır, Rusya'da qazanım. Mən də Rusya'da qazanmışam. Ata balanın iki dənə evi yarım. Hal-hazırda, bas prokurorda... Birincidən buna son qoyaydın, deyilə? Bəli? Birincidən son qoyaydın da, birincidən. İki dəfə deyirsən, birincidə haradaydın, yaxşı? Orada pulla örtbatdır olundu. Axı bildin də yox? Mingətəvirdə. Bildin də axı ki, bildin ki, bu səni məhv edir. Bəli, ondan sonra mən evdən çıxartdım. Bəli. Evdən çıxartdım. Aydın deyə, indi söhbət burada yerini açıq danışmaq lazımdır. Söhbət Aydın, Slavik Bey, bir saniyə. Polis gücünlə gəlin, tapılmaz mı ki? Söhbət burada alimentin ödənilməsindən gedir, konkret olaraq. Adam deyir ki, mən alimenti ödəmirəm, nəvələrimi istəyirəm. Necə? Sizin məqsədiniz nədir?
nəvələri istəməkdə. Sağ tələb eləyirəm, valideyn olmaq mərmə olmaq. Nəvələrimiz sizin yanınızda deyil. Burada ortada aliment söhbəti də var. Sağ bəy, sizin nəvələriniz haradadır? Nəvələriniz haradadır indi? Nəvəm Rusiyada. Rusiya vətəndaşıdır, Rusiyada anadan olub. Yaxşı, oğlumuzun yanındadır. Oğlum da Rusiya vətəndaşıdır, Rusiyada anadan olub. Gəlin haradadır? Gəlin Azərbaycan, Bakıda. Aha, indi nəyin tələbini eləyirsiniz siz gəlindən? Bəli. Nəyin tələbini eləyirsiniz gəlin? Tələbim odur ki, valideynin uğrundan məhrum olunsun, uşaqda qalsın atasında. Niyə? Oz da uşaq qalıb atasında. Niyə valideynin uğrundan məhrum eləyirsiniz? Qarşı tərəf uşağa görə iddia qaldırıb da belə. Mən, biz siz necə deyirəm? Qarşı tərəf uşaq istəyirmi? Amir bəy, istəyir də istəyir. Xəyanəti heç kəs dəstəkləmir, heç vaxtda dəstəkləməmişik. Yəni, xəyanətin utancdır, belə deyim. Ancaq bir qadın təşkilatının, qadınların hüququnu müdafiə edən bir insan kimi deyirəm, onun yoldaşı cavan gəlindir. Necə vaxt Rusiyadadır? Mən haqq vermirəm hansısa bir qadının yoldaşı Rusiyadadırsa, o burada xəyanət eləməlidir. Yox. Ancaq mən elə gəlir ki, bu işin içində bir qurmalıq var. Xəttə qoşun, qoşun. Alo. Yox, hələ bir azdan. Bu işin içində bir qurma oyun var. Onu qəsdən. Onu qəsdən, o gəlini, o oğlanla danışılıb, o gəlini yoldan çıxarılıb, mən elə gəlir ki, indi insandır, qadındır, zəiflik göstərir, nə göstərir, bilmirəm. Hazır bir, hazır bir senaridir və o gəlini uzaqlaşdırmaq üçün hazırlanmış bir. Siz necə deyirəm, mən o şəkili çəkmişəm, indi özümüzdən götürək. Allah uzaq eləsin, mən hələ qadınam, kim gətirib o şəkili mənə cürət edib mənə deyər. Həmin adam öldürərəm mən. O şəkil özü bu kişiyə lazımmış. Qaynanası da nə deyirsin? Nə deyir? O da gedib, bəkili azarlıqdan məhrum olur. Anası da gedib. Bir saniyə Slavik bəy, Slavik bəy. Gəlinimin anası. Onu da tutturmusunuz? O da oğurluqda tutulub da bəkili azarlıqdan məhrum olur. Qızı da qaçırdıblar. Elvin bəydən soruşaq məsələni, çünki Elvin bəyi artıq araşdırması var. Onu da mən öyrətdim anasını. Slavik bəy, bir saniyə. Sizlə səhvər önəmsə, gəliniz arasında nəsə əmlak mübahisəsi olub da? Mənzillə bağlı, mən geçə evirdəki mənzillə bağlı. Mənzil bölünü verir gəlinə. Yəni, əxlaqçıda ev verirlər. Necə? Əxlaqçı qadına ev verir. Mən bir dəqiqə üzr istəyirəm, Slavik mənim, mən sual verdim də sizə. Yəni, sizin aramızda olan mübahisə ilə bağlı gəliniz, səhv etmirəmsə, Mingəçə evirdəki olan evin 1/2 payına mülkiyyət hüquq əldə eləyib, elə deyil? Yarısına mülkiyyət hüquq əldə eləyib də, yarısı gəlinimiz nə olub da? Yaşamaq yox, mülkiyyət. Birgə nikah dövründə əldə edilmiş əmlak olub, həyat yoldaşı ilə, yəni oğlunuzla bir yerdə. Doğru mu? Mənim özümdə 4 otaqlı, Mingəçə evirdə. Bir dəqiqədə, üzr istəyirəm. Yəni sizin aramızda mübahisə olub, oğlunuz nikah pozulub da, səhv edirəmsə. Oğlunuzun nikahı pozulub da, boşanıb da oğlunuz. Bəli. Boşanan vaxtı. Bu haqqələrdən sonra mən saxlamaram axı, bəli, botamı çıx. Birini kimisə siz saxlamırsınız, siz oğlunuzu saxlayır. Ya oğlunuzu saxlayır, ya oğlunuzu saxlamır. Oğlunuz da öz həyat yoldaşı ilə nikahın pozulması ilə bağlı ərizə verib. Nikah pozulub məhkəmə qaydasında, həmin gəlin də oğlunuza qarşı iddia qaldırıb və həmin o əmlakı Mingəçevirdə əldə olunmuş evin, səhvələmizə 3 otaqlı evdir də, 3 otaqlı evdir onların evləri. İki otaqlı evdir. İki otaqlı. İki otaqlı evin bölünməsini qoyub, evdə bölünür. Bir otaq onun, bir otaq onun. Bir otaq onun, bir otaq onun. Elə deyil. Mənim xəbərim olmuyordu. Sizin xəbəriniz olmalı da deyil ondan, çünki onun o evin sadiyyatı yoxdur. Baxın, vətəndaşın xəbəri olmalı deyil. Slavik müəllim, sizin xəbəriniz olmalı deyildir. O mülkiyyətin sizə aidiyyatı yoxdur. O mülkiyyət sizin oğlunuzla, oğlunuzun keçmiş həyat yoldaşının birgə nikah dövründə əldə etmiş olduğu mülkiyyət idi. Məhkəmə qətnaməsində də həmin əmlak bölünüb. Xaq eləyirəm, xaq eləyirəm. Sizin uşaqlarınız da... Mən məzmunun dəyişib uzağa getməlardım. Bəy, bəy özü geçsində məhkəməyə. Mən bir şey deyirəm. Bəy özü geçsində, yoldaşın əri getsində. Mən davat eləmirəm. Mən valideyn oğlundan məhrum olmaq üçün tələb edəcəm. Əri geçsində, əri geçsində. O şəkillər nikah pozulandan sonra çəkilmiş. Elvin mənim məzmunum Bir saniyə, bir saniyə. Yəni o şəkillər səhv etmirəmsə, nikah pozulandan sonra çəkilmiş şəkillərdir, elədir? Mən bizə bir sual vermək istəyirəm. Siz ruhsuna siz vətirlər təlliyyətin üzvüdür. Bəli. Mən də 10-cu kini tutarmışam. Heç bir alim məktəb, texnikum, qat tutarmamışam. Fəhil etməmişam, ömür boyu özəl lapatdada. İndi sizə sual verirəm. Azərbaycan dövlətinin, xalqının, milli mentalizminə git xəyanət eləyən, ərinin tərəf birləyəcəsini alçaldan, uşağın gələcək manifeyini, gələcək nəvəm olan, uşağın marafeyini, huzurunu, mənəviyyətini tapdalayan, kəhtir eləyən anaya uşaq vermək olar. Yox, indi bir saniyə, bir saniyə. Xakirlə bu çalma cavab edin. Ay, Slavik bəy, yox, bir saniyə, bir söz soruşum, Slavik bəy. Çəkillər həqiqətən mi nicah pozulandan sonra çəkilir? Amin məllim. Yox, konkret hə, yox. Konkret deyirəm, Allah artı, mənim onunla xəbərim olmuyor. Hə
Həb olunandan sonra bu materialları alınmak için. Siz başka kanalda çıkmışsınız bu barədə. Mən tanımıram. Mən üzr istəyirəm. Sizin nəvəviz oğlandı qızdır. Nəvəviz oğlandı qızdır. Nəvəviz oğlandı qızdır. Nəvəviz oğlandı qızdır. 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 Siz başa düşürsünüzmü ki, siz bugün gəlini yox, o qızın həyatını qoymuşsunuz sual altına. Sabah o qızı kim alacaq? Anasının şəkilləri boy-boy ekranda. Yaxşı gələ biz bunları. Kim alacaq o qızı? Yaxşı gələ çox şey. Deyəcəklər hansı qız anası qonşu ilə tutduğumuz qız. Deməli, anasını anasının yolu ilə getdi. Anasının yolu ilə niyə gedir ki? Siz. Ona görə də uzaqlaşdırmışam. Tərbiyəni özümüz verəcəyik. Slavik bəy, çox üzr istəyirəm. Siz. Uzaq görmür, hələ 6 yatı var. Çox üzr istəyirəm. Əgər sizin gəlininizin başına bu haqq hesablar gəlirsə, deməli ki, sizin ailəniz bir gəlini qoruya bilməyib. Və o gəlini qoruya bilmədiyiniz halda siz o uşaqları da qoruya bilməyəcəksiniz. Bunu unutmayın. Siz o gəlini qorumalıydınız. Siz o gəlini qoruya bilmədiniz. Gəlini qoruyub getmişsiniz. Reklamlardan sonra reklamlara ayrılaq və mən təşəkkür edirəm informasiya dəstəyimiz olan saytlara. Ay Slavik bəy, ay Slavik bəy. Qonaq gələn vaxt olub. Aydındır. Reklamlardan sonra danışarıq. Aytan xanım. Danışarıq. Davam edirik, davam edirik. Oradan da maraqlı məqamlar var Slavik bəy haqqında artıq daha bir zəng almışıq. Ona görə danışarıq. Mən elə Tovuz şəhərindən gələn iki dostumuz, iki qardaşımız gəlib. Dediyinə görə təbii ki, internat məktəbində indi o da qoşulacaq təbii ki, direktor. Direktor, sizi mi? Adınız nə idi? Mikrofonu verin Slavik bəy. Qarayev Kənan. Kamran? Kənan. Kənan, nə baş verdi? Bax, niyə direktor durduğu yerdə sizi döysün, belə deyə, kobudda səslənsə, vursun? Bax, indi söz verirəm, şair, müəllim niyə adamı döyər? Uşağı döyər daha doğrusu. Hamınızı salamlayıram. Müəllim bütün halda uşağı döyməməlidir. Döyməməlidir. Xeyr, çünki uşağı niyə döyürlər ki? Niyə döyülməlidir uşağı? Uşağı başa salarlar. Yəqin ki... haqsızdır istənilən halda, belə deyək, əgər olubsa. Mənə maraqlıdır ki, uşaq danışsın, bu hadisə necə baş verir? Müəllim səni niyə döyüb? Danışacaq. Olubmu məhkəmədə, İlvin bəy? Bax, bu müəllim tələbə şagird arasındakı mübahisələr, bu oxşar hadisələr olubmu? Mənim təcrübəmdə belə bir hadisə olmayıb doğrusu. Amma yəqin ki, Azərbaycanda son dövrlərdə ümumiyyətlə biz bu ekranlarda da görmüşük. Belə hadisələr ümumi təhsil məktəblərində də baş verib. Bununla bağlı Təhsil Nazirliyi də öz təbii olaraq mövqeyini bildirib, yəni həqiqətən də belə bir hadisənin fakt təsdiqini tapırsa, ya orada cinayət məsuliyyəti və yaxud da intizam məsuliyyətinə cəlb olunur müəllimlər və hətta öz işlədiyi vəzifəsindən də azad olunurlar təbii olaraq. Yəni, ümumi olaraq mən deyərdim ki, təbii olaraq müəllim bugünkü gündə ona etibar edilən şagirdin, uşağın, təhsilini, təlimini və tərbiyəsini həyata keçirməlidir. Və bu halda, əgər uşaq hətta o təlim və tərbiyəyə uyğun gəlmirsə və yaxud da ki, uyuşmursa, bunun üçün Təhsil Nazirliyi də müvafiq universitetlərdə bundan bağlı psixologiya keçirlər. Amma adil məktəblərin özündə də olmalıdır bu psixoloji tərbiyələr. Hər bir uşağa yanaşma tərzi olmalıdır. Yəni, mən üzr istəyirəm, bu dövr artıq keçib, qılınç dövrü gedib, biz 21-ci əsrdə yaşayırıq. Bu günlərim insanlar, yəni körpə uşaqdan tutmuş böyüyə kimi müəyyən fikir yürüdür. Ortaya müəyyən bir düşüncə qoyur. Yəni şəxsiyyətdir. Biz bu uşağı əgər şəxsiyyət kimi görmək istəyiriksə gələcəkdə, biz ona əşya kimi, belə üzr istəyirəm, heyvan kimi deyil. İnsan kimi baxmalıyıq və ona yanaşmamız da bu cür olmalıdır ki, yəni döyməklə axı nəyəsə düzətmək mümkün deyil. Yəni o ancaq aqresiyasən yaşada bilərsən uşağa. Mən iki tərəfini də üzrəm mən. Qarşılıqlı var da, ittihamlar var qarşılıqlı. Direktor və şagird düzdür. Şagird kimdir deyirsən, şəxsiyyət deyə deyil? Əlbəttə. Direktor kimdir, şəxsiyyətsizdir? O da şəxsiyyət. O da şəxsiyyətdir. Deməli, bunların toqquşan halı var. O haldan sonra bizim müzakirələr başlayır. Haldan sonra buna qədər demək yetişir. Anam, mənim çox üzr istəyirəm. Təcili bir zəngimiz var. Gəlinin adı nə idi? Müsailə. Götürün, mikrofonu verin. Müsailə xanım, hər vaxtınız xeyir olsun. Salam.
Xoş gəldik. Təşəkkür edirik ki, qoşulduz. Minnətdarıq buna görə əsası. Çox da. Ay, Vüsalə xanım, Slavik bəyi biz burada təbii ki dinlədik və cavabımızı da verdik. Mənim sizə və ekspertlərimizin qısa-qısa suallar olacaq. Çox xahiş edirik, elə olduğu kimi cavab verin. Şəkillər gətirib birincisi ki, siz başqa bir adamla və s. və ilaxır. Bu şəkillər nikah pozulandan əvvəl olub, yoxsa sonra olub? Ailə dağılandan sonra olubdur. Bax bu, bax bu. Slavik bəy, amma siz... Dədiyə, boşanandan sonra. Bəli, boşanandan sonra olub. Sənət buradadır. Aha, biz dinləyək. Vüsalə xanım, nə baş verir, nə istəyir bu keçmiş qaynatanız sizdən? Bizim bu dəqiqə qlobal problemimiz ev problemidir, bir də uşaq problemidir. O qanunsuz, bilmirəm, qanunu deyə bilmərəm, uşağı məndən icazəsiz, bir də oğruyub aparıblar. Oğruyub aparıb? Bəli, mən olmuşam, mən razılığım olmadan aparıblar. Hansı formasını səhərdə getiriblər, necə getiriblər, heç birinə məlumat yox. Yəni, siz övladınızı görmürsünüz? Bəli, mən iki uşağımı görmürəm və olsaq, Ona görə mübarizəmə aparam. Məhkəmə qərarları da var. Bugünkü günü məcburi qaydada uşaq anaya qaytarılmaq qərarları var. Sadəcə ona yerinə getirmir o qərarları, qətnamələri. Ay, Vüsalə xanım, şəkillər qaynatanın əlində necə keçə bilər yazılar şəkillər? Ona o üstündə soruşlar, daha ətraflı məlumat verər. Çünki şəkilləri o əldə edir. Şəkillər deyir, mənə gətirib verdilər ki, sənin gəlinin əvvəldən belə olub. O soruq kim ona veribdir və necə veribdir? O barədə o ətraflı məlumat verək. İndi bizim ekspertimizin sualı var, buyurun. Vüsalə xanım, salam. Salam. Vüsalə xanım, siz neçənci ildə ayrılmışsınız yoldaşımızdan? Rəsmi şəkildə 2016-cı ilin avqustun ayında, amma 2015-ci ilin iyun ayında bizim ailəmiz dağılıbdır. 2015-ci ildə sizin yazışmanız var axı. Və siz dediniz ki, nikahdan sonra olub sizin yazışmanız. Onlar 100-cü ailə dağılmışdır. 10-cu ayda sizin artıq yazışmanız var 2015-ci ildə. Siz isə dediniz ki, nikahımız 2016-da pozulub. Rəsmi şəkildə bəli. Rəsmi şəkildə pozulub da, yəni ayrılıb gedib. 15-ci ilin 6-cı ayda 3-cü ayrılmışdır. İndi bir saniyə, bir saniyə xanım. Emin bəy, nədir bu bıçağız? O, deməli... Vüsalə xanımın keçmiş həyat yoldaşı uşaqlarla görüşlə bağlı iddia verib məhkəməyə, həftənin şənbə və bazar günləri görüşlə bağlı. Ondan bağlı məhkəmə qərarı var və icra sənədi var. Mingəçər Şəhər Məhkəməsinin məhkəmə qətnaməsinə əsasən icra şöbəsində Vüsalə xanım öhdəliyini icra eləməlidir, yəni borcu kimi o uşaqları atasına göstərməlidir. Vüsalə xanım da ərizə yazıb bildirib ki, uşaqlar mənim himayəmdə deyil, uşaqlar hazırda atası ilə bir yerdə Rusiyadadır və buna görə də həmin icra sənədinə əsasən icra hərəkətlərini həyata keçirə bilmirəm. Uşaq məndə olmadığı üçün ataya da göstərmək mümkün deyil, atadadır yəni uşaqlar. Yəni o məzmun ondan ibarətdir. Və orada da qeyd edilib ki, mənim icazəm olmadan üzr istəyirəm, yəni uşaqları götürüb gedib də. Qeyd edib onu. Qeyd edib, siz özünüz tanış olmadığınız kağızı vermiş sizə, elə orada qeyd edilib ki, mənim icazəm olmadan uşaqlar... Mənim icazəm olmadan uşaqlar... Mənim icazəm olmadan uşaqlar... Mənim türmədə yatdığım gün, Türmədə yatdığım gün, gəzə tətdiyim gün, ata Rusiya vətəndaşı olduğu gün, uşaq da Rusiya vətəndaşı olduğu gün... Elə bir şeylə yazılmıyor, elə bir şeylə yazılmıyor orada. Vüsalə xanım, siz həbs edilmişsiniz mi? Sizə bir söz deyim mən. Bir saniyə, Fatımə xanım, Vüsalə xanım. Bəli. Siz həbs edilmişsiniz mi? Bəli. Nə üstündə? 326-cı maddə. 326? Nədir 326? Bəli. Nədir ki, 326? Bu, açıqlamasını tam bilmirəm. Yəni, oğurluqla bağlı mı? Orada sənədə aid idi. Sənəd işinə bağlı. Saxta sənədlə bağlı. Yəni, oğurluq etməmişsiniz. Xeyr, xeyr. Orada dərs görsədik. Sənə saxta sənədə görə yatıb. Buyurun, Fatımə xanımın sualı var. Sizə bir sual verim. Siz deməli, yoldaşımızdan ayrılmışsınız. Dediniz ki, iyun ayında rəsmi olmasa belə. Ancaq bu oğlanla başlamışsınız 3-4 ay sonra yazışmağa. Yəni, siz yoldaşınızı heç mi istəməmişsiniz? Yəni, o müddəti qadın depresiyaya düşür yoldaşından təzə ayrılan müddətə. Haradasa bir il lazımdır ki, qadın özünə gəlsin və yenidən hansısa bir eşqə başlasın. Bir ildən də daha hətta bir artıq vaxt gedir. Sizin evladımızı əlvizdən alıblar. Yoldaşımızdan ayrılmışsınız. Yəni, ailəviz dağılıb. Bir qadın, Azərbaycan qadını üçün ailə dağılmağı hər kəs bilir ki, nə deməkdir. Çox biz ağır bir şeydir. Və siz necə yenidən 4 ay
üstten keçməmiş, yeni eşqə qədəm qoymuşsunuz. Hansı ki yani kişinin birinə... Yəni, əvvəldən var idi mi bu münasibət? Ay, sağ ol. Əvvəldən var idi mi ki, yəni, bir siz nəyə görə deyirəm? Yəni, belə loru dilində deyim də, ağzın təzə yanıb da hələ, hiç sağalmamış, sən ikinci dəfə eşqə düşmüşsən. Bəncə sevməyib heç ilk yoldaşına. Xanım, orada siz uşağı gecəliyirsiniz, amma mənim uşağım həmən dövrdə məndən alınmayıbdır. Uşaq 2016-cı ildə alınıbdır. Yox, aydın deyib, Müsailə xanım, bir söz deyib, uşağı bildi. Xanım, Fatimə xanım deyir ki, yəni bu şəkillərdəki oğlan sizin sevdiyiniz oğlandır. Əvvəlcədən siz bunu yəqin ki, tanımısınız da, xanım. Mən onu əvvəlcədə tanımamışam. Bəs necə ola bilər, siz ağzımız, deyir adamın ağzı yananda çıxmış, bir ilə çoxumuzda dayanmalıydın da, sən 4 ay üstündən keçməmiş yeri eşinə qədəm qoymuşsan. Yazmıyor, 1 il, 4 ay, 4 ay gözləmir də. Gözləməyib, ay xanım, bu ağzısın, yoxsa yox? Müsailə xanım eşdir, bu ağzısın, anam mənim. Müsailə, ay bir sonra, qulaq asırsan yoxsa yox? Eşidirəm, mən sizdən danışanda, mən burada çəkinirəm. Mən bu boyda 56 yaşında kişi xəcalı çəkib ölürəm ki, siz profesional kimi danışırsınız. Həm oğurluqda iddiam olunmuşuz. Oğurluqda yox, rəsmi səhətləri. Rəsmi səhətlərin saxtakarlığında iddiam olunmuşuz. Bəli, saxtakarlığında. Əlindən ayrılmamış bir il əvvəl hörmətli bir kişi tapmışsan, görüşmüşsən. Sonra bu hörmətli kişi oğul olmasan. Görüşdüyü qadını, bunun ikisinin arasında qalmalıdır. Kimisə dəvət olunub, senaryo əsasında. Və sənin bu hörmətli qaynatan, güya, ondan istifadə edərək o şəkildə pulunu alıb. Elə bir heç kim gətirib verə bilməz ki, bəli, sənin gəlin budur. Bəli, burada pulunu alınıb, bu kişi pulunu kilib. Ama ola bilər. Bəli, Rusiyada işləyir, yaxşı pulu var. Bəli. O axmaq da gedib, bu axmağa gətirib yavaşca verib tərəfdən. Ki, bəli, buyur. Bundan başqa heç nə yox, sadəcə yox, mən sənin yerində yanılıb ki, səndə var ya, yox. Xayt edəm, siz orada ləyəm gətmək istəyirəsiniz. Bunu verişə mən uşumusam, köp uşağıma görə. Siz orada mənim zəkdə eləməyə haqqınız yoxdur. Mənim haqqım yoxdur, sənin uşaq saxlama haqqın yoxdur. Söhbət mənə deyil. Bəsə əxlaqsızlığı subut olunubsa, bu demək məhkəmə yolundan deyilirsə, əlin orada oturubsa, nə uşağı özünə saxlayacaq mən? Necə saxlayacaq? Qat açılmamış cinayətlər. Qıza şeydi, zorluq eləyirdi, qız da istəmirdi. İnanılmaz iddialar. Qız qışqır ki, yox, ana, bunu xəstəxanaya çatdırın, tez olun, bu uşaq ölür. Burdaydı, uşaq bastırılmışdı bu adam. Qalaqlar ailə münaqişəmiz olub da, yəni öz aramız olub. Birbaşa efirdə açılan sirlər. Ona qəfildən hücum etdilər, icra məmurunun yanında. Ölkə gündəmini zəbt edən veriliş. Demişəm ki, yoldaşım mənə sağlam verəndə 2000 dolar üstünə rəzə bilir. Həqiqi, mən anamın qabağında xəcalət çəkdim. Vurdum. O mənə sərgəlində mən onu vurdum, belə çöktü aşağı. Şəhid ailəsi nəinki manah müəllim. Mən həmən oğlanın özüm şəxsən dizin ataram yerə. Anam eləmiş ki, fevralın 27-si rəhmətə yetdi. 28-si bastırdıq, başdı. Müəmmalı ölüm hadisələri. Uşağı qaldırdım, çıxdım sinəmə. Sinəmə sana görüm, uşağın qan qaynardı bədəni. Bir dənə dodaqlarını öpədə, dodağı buza dönmüşdü. Bir də görüm, barmağı buzluyur. Həftə içi hər gün saat 16:00-da Space TV-də. Aydın da, yox, çox gəlin, belə çox sərt danışmayaq, Anar müəllim. Şair, nəsə demək istəyərsiniz mi? Sizin ixtiyarınız yoxdur mənim haqqımda elə danışmağa. Sizlə mənə profesional. Yox, Anar müəllim, çox sərt danışmayaq. Gəlin, çox, Müsailə xanım, təşəkkür, düşür ki, ən azından qoşulub. Amma görürsünüz, Slavik bəy, siz bizə açıq deyirəm, bir neçə məlumatları səhv demişsiniz, yalan demişsiniz. Mən bunu açıq deyirəm. Şəkillərin nikahdan əvvəl çəkilməsini, sonra indi deyirsiniz belədir. Başqa bir kanala da çıxmışsınız. Mən dəfələrlə qeyd eləmişəm ki, ya bir veriliş seçim. Kriminalınız gəldiniz, bura gəldiniz. Bizim deməli, bu yaxınlarda bir məsələni çıxartmışıq, biz çıxartmışıq gündəmə ki, xalası uşaqlarını, oğlanları xalası uşaqlarını dediyinə görə öldürüb. İki gün sonra gördüm, qonşu kanalda da, dostumundur, qardaşımızdır, söz yox. Biz ona baxıb yeri gəlsin, nələrsə götürmüşəm. Mən bir yerdə çalışmışam onunla. Amma bu da düzgün deyil ki, sən buradan çıxdın, sənə vəkil ayrıldı. Hətta hüquq mühafizə orqanlarına zəng gəldi. Zəng eləmişik, gəl, gəlməyib. Gedib başqa bir yerə. Aydındır, Slavik bəy. Sizin məsələ aydındır, yox. Aydındır, bu məsələ aydındır. Aydın olmayan məsələ qaldı axı. Nə olmayan məsələ qaldı? O Adildir bunun adı. Adildən başqa Bəhrud var. Məni tanıyır, Adil məni tanıyır, evimi tanıyır. O ne demekti? Başa düşmüyor. Bak bununla gelen o grupta oğru dekteler var ha. Ahlak var. Hayır Sarık Bey. Ya biz onu bir aydındır. Gelin siz gelin bir su için, bir çay için devam edelim. Elbim ben, beni tanıyorlar. Tanımayan adam evre ne dedi de bilirler. Sizin oğru kim aparıp? Bir dakika imkan verin açtınlar da. Siz sualı verirsiniz cevabını gözlemişsiniz. Bəli. Orada telefon nömrəsi de var.
Fatma xanım, o da Aydın Slavik bəy, siz verin mikrofonu, aydındır. Verin mənə mikrofonu, zəhmət olmasa. Yəni dediyim ki, bu məsələ sizin məsələniz. Oğlunuz niyə gətirmiş uşağı? Uşağını görmək istəyir. Ay Müsailə xanım. Bəli. Siz uşağınızı görmək istəyirsiniz? Əlbəttə mən istəyirəm. Mən bugünkü günü polisə də müraciət etmişəm. Eldən sözə axtarışdadır. Ölkəyə girmək onun icazəsi belə. Slavik bəy, götürün sənədlərinizi zəhmət olmasa. Bir çay için biz sizinlə davam eləyərik verilişdən sonra. Yaxşımı? Şikayətimiz çoxdur. Siz sənədlərinizi götürün, gedin. Mən bir çay için orada gəlib sizinlə söhbət eləyərik. Bir çay için. Çay verin, su verin. Dediyim kimi əsas məsələlər var burada. O sənədləri də verərsiniz. Qalsın verərik. Sənədləri təbii ki bir su için, bir çay için devam edirik. Tovuzdan gələn dostlarımız, qardaşlarımız var. Siz qardaşsınız yoxsa? Sənan oldu da sizin adınız? Bəli. Sənan oldu. Sənan nə idi sənin? Bu rektor, internet tipli cimnazi məktəbinin rektoru Tovuz rayonu Qolay şəhərində. Danış, danış, yaxşı. Bəzi cinayət aktarı törədibdir. O cinayət aktarında... Amma elə danış ki, sababa bu məsələlər sənin əleyhinə olmasın. Siz danışdığınız bütün məsələlərə görə özünüz məsuliyyət daşıyırsınız. Yəni bunu bilirsiniz. Bilirəm. Nə baş verdi? O, cinayət aktlarını araşdırarkən rektorun dəfələrlə şikayətlər gedib. Yox, biz o tərəfə getməyək. Nə baş verdi? Bax, Kamran oldu adın. Bilim, ora gəldim. Yəni ki, mən araşdırdım, belə bir məsələ çıxdı ki ortaya. Bu, yəni Kənan qardaşımız 2016-cı ildə dərsə 5 dəqiqə gecikdiyi üçün... Siz jurnalistsiniz? Xeyr. Necə araşdırdınız bəs? Nəyi araşdırırdınız? Niyə araşdırırdınız? Çünki bunun haqqında şikayətlər getmişdi. Və bəzən... Hara getmişdi? Siz nə maraqlıydı ki? Nə maraqlıydı ki? Korrupsiya gedib, başa düşdüm. Siz kimsiniz? Siz kimsiniz? Niyə belə bir durdunuz? Mən Tovuz rayonu Qolay şəhərində yaşayan bir vətəndaşam. Vətəndaş olaraq araşdırdınız? Vətəndaş olaraq araşdırdım. Sadəcə mən axşam tapdım bunu, 200 nəzərində Kənan qardaşımızı. Bəzi sübut dəlillərini. 2016-cı il, aprel-may ayları arasında 5 dəqiqə dərsə gecikdiyi üçün məktəbin həyətində hər kəsin gözü qarşısında Kənan ağır şəkildə döymüş. Kənanın anası atası varmı? Xeyr. Valideyn hüququndan tamamilə məhrumdur. Ver mikrofonu zəhmət olmasa, reklamlara çıxırıq. Kənan, anan atan yoxdur, yoxsa atıblar səni? Necə? Rəhmətə gediblər. Rəhmətə gediblər və sən getmişsən uşaq evinə. Reklamlar, reklamlardan sonra buradayıq. Bəli, davam edirik. İnformasiya dəstəyimiz olan saytlara Minval Info, Mətbuat Az, Unikal.org, o cümlədən yenilik, yox, nə idi? Bizim yol.info saytına təşəkkür edirəm hər birinə. Dediyim kimi, geyimə görə də Betül'ə təşəkkür düşür. Təbii ki, Betül Ticarət Mərkəzi minnətdarım məni geyimlərlə təmin etdiyinə görə. Ay, Kamran. Yəni, anan neçə yaşında, atan neçə yaşında dünyasını dəyişib? Sən uşaq olarkən yoxsa? Xeyr, atam uşaq olarkən... Düz deyəm, düz eyni. Mən uşaq olarkən atam rəhmədə gedib, anam da 8 aydır rəhmədə gedib. 8 aydır rəhmədə gedib. Sən 8 ay bundan qabağa kimi harada qalırdın, ananın yanında yoxsa? Bəli, anam yanında qalırdım. 2016-cı ildən məktəbdən məni çıxartdılar. Məktəbdən çıxartdılar? Bəli. Yəni, sən nənə, baba yoxdur? Var, qohumlar var. Xalam gəlir. Eviniz yox idi onda? Tovuzda evimiz var. Ev indi hanı? Evdə kim qalır? Evdə heç kim. Sən tək uşaq olmuşsan? Neçə yaşı var? Neçə yaşı var? 16. Mütləq. Bəs sən indi xalaların, bibilərin, heç kim yoxdur, yoxsa baxmırlar sənə? Elə götürdülər, apardılar ora? Necə? Xalaların bibilərin var, onların yanında qalmaq istəmir. İstəmirsən. Niyə istəmirsən ki? İstəmirsən, yəqin ki, xoş münasibət görməyib. Danar müəllim, içlər. Bilirsiniz, bəzən elə yaş devirləri var ki, məsəl üçün, yaş psixologiyasında çətin yaş devri var ki, həmin uşaqların çətin tərbiyə olunan bir devri var. Balamızın da həmin devridir. Yeni yetməliyin ən pik nöqtəsindədir. İkinci tərəfdən də bu uşağın belə deyək də, həm təhsildən yayınması, mariflənmənin bu qədər geniş vüsət aldığı bir vaxtda
Yəni biz bu qədər verilişlərdə istər psixologiyanı, istər hüquqi cəhətdən maarifləndirmə apardığımız bir vaxtda məktəb direktorunun bu hərəkət etməsi təbii ki bir cinayət işidir. Yəni çünki yəni, sabah bilmək olmaz ki, o uşaq da şəxsiyyət olaraq bir məktəbin direktoru olacaqmı, olmayacaqmı? Nəyə yəni, döydü? 9-da oxuyursan? Xeyr, 11-də oxusaydım, 11-də. Oxusaydım, 11-ci sinifdə oxu. Yox, məktəbdən çıxdım. 9-dan çıxmısan. Nə baş verdi direktor belə elədi? Məktəbə gecikdim, dərsə gecikdim üçün çağırdı. Nəyəsə hisslənmişdim, amma bilmirəm nəyəsə çağırdı. Bütün şagirdlərin yanında məni döydü, təhqir etdi. Adı nədir direktorun? Hümbətov Eldar Səlmov. Qoşun o Eldar müəllimi. Bilirsiniz necədir? Bu artıq özünü tanımağa başlamış elə bir yetkinlik dövründədir. Və belə bir uşağı heç kəsin qarşısında sındırmağa nə müəllimin, nə valideynin, heç kəsin ixtiyarı yoxdur. Cənab Nazir adi bir körpə uşağı müəllimin səsin tonunu qaldırmaqla o müəllimi cəzalandırdı. Mən inanıram ki, təhsil nazirinin xəbəri yoxdur. Yəni bəyəm deyirsiniz ki, bu uşaq 5 dəqiqə gecikməklə müəllimin ağlı yerində yox. Psixologiyası yerində yox. Vırı yox. Deyə salıb, deyə təpiyin altına döyüb. 5 dəqiqə gecikmən əgər döyübsə, deməli bu 5 deməli 5 dəqiqə bu baş verə bilməz ki, insanın vəhşiyyətinə döyəsən. Bu axıb bir tərəf bulaq. Nəsə deyirsiz var bilmirik. Bəli, yox axı. Axı deyir o məktəbdə haqsızlıqlar çox istənilən halda müəllimlərin təlqinatı olmaz. O uşaq orada nə eləsə də ona fiziki zor tətbiq oluna bilməzdi. Olmaz, olmaz. O insan ki, 2 dənə cavan qızı öz şəxsi açdığı büfetdə satçı kimi ingilis dili dərsi olduğu halda satçı kimi orada qeyri-qanuni işlədir. Hal-hazırda videosu da var, çəkilibdi ki, o uşaq qızlar həqiqətən... Var mı görüntü? Bəli, burada çəkilibdi. Təqdim edək. Alo, hər vaxtınız xeyir olsun. Yox, hələ... Nə deyirsiniz, deyin görürüm. Amirəm, mən artıq 24 ildir staj olan bir müəlliməyəm. Bu 24 ildə mənim şagirdlərim də baxır efirə, yəni. Mən hələ bugünə qədər bir uşağa belə şillə belə vurmamışam. Müəllim istəsə uşaqlarla, o psixologiya keçmişik, təbii ki, pedagogiya keçmişik və uşaqlarla danışıq dilini tutmalıdır. Bəli. 5 dəqiqə, yəni gecikibsə, lap belə, nə bilim, neyinib, onun atasını söyməyib ki. O nə ixtiyar var? Atası, anası olmayan uşağı hamı döyə bilər. Heç kim özü də belə bilir. Hər kəs döyə bilər. Gəlsin mənim uşağımı döysün, görüm döyə bilər. Ay, yox, döyür yox. Axı 5 dəqiqə gecikməklə. İndi o qaranlıq məsələni işlədəcək Anar müəllim. Biz şairimizi işlədək, şairimiz bayaqdan nəsə demək istəyir. O uşaq müəyyən səhvlər. Mikrofona, ancaq mikrofona. Ay, xanım, niyə döyə bilməz axı? Deməli, o yerində olmayan direktor. İndi soruşacağıq da, direktor da günahlandırırsınız, uşağı da siz. Yox, ki, yəni, sual mən günahlandırmıram. Aydındır, şairdən... Mən Anar müəllimlə tam razıyam ki, belə hal ola bilməz. Uşaq ya neysə gizlədir. Var mı ki? Neysə, ya axıra kimi deyə bilmir. Sən, bala, çılpallığı ilə danış ki, nə baş verib. Çünki 5 dəqiqə gecikməklə... Direktor səni niyə döyməlidir ki? O, ola bilsin sənə nəsə deyib, ona cavab qaytarmısan. O da əsəbləşir. Amma mən bir söz deyim. Sürəkli gecikmələr ola bilər, sürəkli dərsə davamiyyət ola bilməz. Ya bu, qaba, əvvəllər də hadisələr, bir neçə də bu hadisə təkrar olunur. Bütün məktəbin uşaqlarına... Çılpallığı ilə danış, bala. Bir cəsarət topla. Bütün məktəbin uşaqlarına biz şahiddir. Məktəbin ortasında çağırdı, döydüm. Var mı sinif yoldaşlarının nömrəsi? Sonra biz onları Mütləq, elə lap üçüncü hissədə xəbərlərdən sonra qoşacaq. Buyurun, Elvin Bey. Amma biz bir günlərin, bax, mən fikir verdim, bir anlıq ekspertlərin hamısı uşağın üstünə yükləndi ki, sən nəsə eləmirsənsə, direktor səni döyür, belə, yəni, tutaq ki, nəsə eləyib. Olmaz. Yox, ümumiyyətlə, nəzər Allah ki, uşaq nəsə eləyib. Biz ağzımızda nə deyirik? Bir dənə ona fikir verək, uşaq. Uşaq deyirik, bizim 40 yaşımız, 50 yaşımız var. Biz səhvlər eləyirik, onda gəlsinlər, bizdən böyükləri kimsə bizi döysün də küçənin ortasında. Bax, eynim edəm. Belə şey olar, uşaqdır da. Yenə deyirəm, o uşağı döymək çox asandı. Nə ata var arxasında, nə ana var. O qədər hasaddır ki, hamı döyə bilər. Amma çətindir, çox çətindir. Elə deyir, tək ki, ata, ana olmaq, uşağın nəyəsə deyəmir. Anar müəllim, bu gün biz deyək ki, bu cinayətkərlər hardan peyda olur. Bax, belə uşaqlardan özümüz yaradırıq. Qarşı tərəfi görməmiş, iddia edirik. Nə bilirsin axı, hansı hala çıxardım insanı? Görüntünü verin mənə, baxın. Bir baxaq. Olay bir şey də deyim. Kəmran, buyur. Məktəb sökülüb, mən naziri tərəfindən yeni məktəbin təmir olunurdu. Mən məktəbdə oxuyan vaxtı direktorun da obyekti var idi. Nəsə, obyekti var idi özünün. Yəni, orada məktəbdən çıxan haxtaları, zadı, hər bir şey öz obyektinə daşırdırırdı. Yataqlanan uşaqları, orada qalan uşaqları. Nə, nə, nə? Taxtanı daşırmış.
Taxta daşdırdınız. Məktəbdəki taxtalar öz obyektinə daşdırır. Ayşın, qədəm alın. Ayşın, mənə elin. Nə istəyirsən əmək? Ayşın, indi nə dərsədir qədəm? Işığın niyə yanda bunun? İndi nə dərsədir? Ha? Ha? İngiliz dili? Azərbaycan dili? Xayməlin gəlmə. Hə, heç nə. Andros xalan söylə. Gəlməz hələ, neçəsində eləcəkdir? Keçmir telefon ışığı. Video çəkəndə şişkulu çək. Elə mi? Bu həmin görüntüdür uşaqların işte. Bir saniye bu görüntüyə. Məktəblidirlər, bəli, məktəblidirlər. Adi bir ibtidai sinif şagirdi, müəlliməsi. Uşağın bir dənə saçından tutduğu üçün cənab nazir həmin müəlliməni cəzalandırdı. Mən xəbərim var, bağçada o hadisə. Əməlli başlı satıcı kimi işləyir. İndi yəni bu hadisədə mən inanıram ki, cənab nazirin ümumiyyətcə xəbəri yoxdur. Bu uşaq məktəbdə dərs məşğul olur. Psixologiyasında biz müəllimlər cavab deyirik. Biz məşğul olub yoxsa cəmaətin oğlu taxta. Biz uşağın psixologiyasına cavab deyirik. Biz gələcəyə bildim. Haz gələcək kadr hazırlığı. Bu uşağın vəzifəsi olub oxumaq. Day taxtanı gütmək yox. Kadr hazırı, biz o uşağın psixologiyasını pozuruq. Qarolçu işləyir bu uşaq. Ona daşıdırıblar, o uşaq özündən asılı olmayan. Ona daşıdırıblar. Yəni, atalı, analı uşaqlara nifrət eləyir. Çünki bu uşaq bu dəqiqə, içində o nifrət var ki, mən niyə elə deyiləm? Və o böyüdükcə, o nifrət onun beyninə yerir və məsum uşaqdan bir qatil əmələ gəlir. Hanım, bağışla, mən 8-ci sivə kimi çırpıblar. Mən niyə düşmə olmadım? Niyə qatil olmadım? Yox, bu diyor. Niyə qatil olmadım? Niyə? Atamla döyüb, məlumə döyüb mənim. İsmail Ağam Oğuzal kəndində, 8-ci sivə qədər. Atamızla, anamızla yalnız. Ata anam məktəbə getmir. Getmir məktəbə. Gəlib şikayət. Axı yox, axı söhbət yetimlər barışdır mən. İraqda dövlət durur arxasında. Bunun nə dəxli var baş verir? Beş yox, uşağı bu deyəsən. Nə tətəbbin altına qoyursun? Çıxırım 5 dəqiqənin içində. Bax, bax, o qədər bağça müəllimələri uşaqlara əziyyət verir. Bağça o başqa şeydir. Uşaqların dili yox, ağzı yox. Bəli, aparırlar. Çox şeydə baxdım. Xaçmazlara qaldırmışlar məsələni. Bəli, diyeti falan. Diyeti bu qədər axlaqsızdır. Mən yenə deyirəm. Aha, mən yenə deyirəm. Bundan ola bilər ki, nazirin xəbəri yoxdur. Və bu sənətlərdə mən özüm köməyə edirəm. Şəxsən, özüm çalışacağım ki, nazirin qəlbuna girib o sənətlər orada. Ay xanım, nazirin iddiam edən yoxdur burada. Mali müdürü var rayonun. Bayan Təhsil Şöbəsi, təbii ki, araşdırılacaq bu məsələ ictimailəşib. Bax, Fatimə xanım, o sözlə mən də sizinlə birgə. Təbii ki, bu kamranın məsələsi araşdırılacaq. Qoşulsun direktor. Çox acınacaqlı vəziyyətdir. Amma bu son aparatında belə bir məsələ uşaqlarla, uşaqların hüquqlarla bağlı, uşaqlara işgəncə edilməsi ilə bağlı. Yəni, xüsusi şöbə var. Onlarla məşğul olan insanlar var orada. Yəni, mən üzr istəyirəm, Amil bəy, əgər icazə verərsə, yəni efirdən sonra bir əlaqə saxlayıb Fatimə xanım da, mən də o sənətlər ki, siz müraciətləriniz var, cavablarınız var, onları bir yerdə araşdıraq, həqiqətən də, yəni Amil müəllim özü də bu məsələnin arxasında çəkir. Arxasında onun anası, atası yoxdursa elə bizlər varıq. Bilirsiniz necədir, bir günlərin bu hallar susmaqla, üzərindən keçməklə 1, 3, 5, 15 və artır. Və bunların qarşısını almaq lazımdır ki, o direktor anlasın ki, onun qarşısında olan uşaq kimsəsiz olsa da belə, yetim olsa da belə, imkansız olsa da belə. Amma cəmiyyət onun arxasında durur, insanlar onun arxasında durur. Yəni, bunu anlayanda istənilən direktorda o məsuliyyət yaranacaq ki, uşaqlarla rəftar etməyin qaydası var. Məlim, savadlı şəkildə. Savadlı şəkildə ki... O direktorun, müəllimin vəzifə borcudur ki, geçsin, öyrənsin. Psixologiyanı bilmir, geçsin psixologiya kurslarına.
Onun əgər ruhi problemi varsa, geçsin ruhi xəstəliklər institutuna. Başqa işlərlə məşğul olsun. Uşaq bir başa məktəbdə oturub daha bağışda mən qaralçı eləməməlidir. Yox, bəzən əlbəttə ki. İttihamdır, bağışda mən taxtanı evinə daşıyırım. Bu nə demək, yaxşı? Anar müəllim, bəzən məktəb direktorları olsun, istər məktəbin zavuçları olsun. Bəzən elə valideynli uşaqlara da elə bir rəftar olur ki, və yaxud da ki, valideynin özünə, burdan bütün məktəb direktorlarına səslənirəm. Məktəbin əsas sütunu elə birinci uşaqların valideynləridir. Yəni biz məktəb direktorlarına müraciət edərək, biz kölə deyilik, onlar o formada çox var valideynlər. Bax bu şikayətlərlə, çox var uşaqlar bu şikayətlərlə, yəni müəyyən bərabərsizliklər var ortada ki, hətta 11-ci sinif şagirdləri arasındakı kimi gəlir dərsə, kimi gəlmir. Bax görürsünüz, bax bunların özləri də uşaqların psixologiyasına çox böyük təsir edir. Yəni bugün cəmiyyət olaraq, şəxsən mən bir psixoloq olaraq, bir yeni yetmə anası olaraq, mən deyirəm, oğlum, mən bugündən, mən sənin də ananam, Fatıma xanım da. O cür, lazım olsa biz Tovuz'a qədər gedəcəyik, lazım olsa biz təhsil nazirinə də müraciət edəcəyik ki, səni müdafiə edək. Sən bugünə qədər hər hansısa bir səhvi buraxmısansa, indən belə ki, hər bir məqamda mən sənin yanındayım, bir psixoloq olaraq və sənə hər cürə dəstək olmağa hazıram. Aydın, bu məsələni biz yenə davam edəyərik. Bu sözümü deyim, indi o direktor görün ki, bu uşaqların rəyində nə qədər nifrət yaradıb ki, əgər o uşaqlar onu sevsəydilər, inanın otaqdan daşmağı da vecran almazdılar. İnanın, bəlkə tərbiyəsində biraz problem olsa vurub öldürərdi həmin direktoru. İnanın ki, otaqdan deyərdi, direktor sevə-sevə daşıyardı. Amin mənim, biz jurnalist kimi oturmuşuq, hakim kimi, heç kim burada oturmuyor. Hakim var bizim içində, yoxdur. Bir hörmətli hüquqşünasdır, düzdür. Görürsən, danışığında yavaşca o bütün ədəb, ərkanı gözləyir. Mən jurnalist kimi necə hökm edə bilərim? Mən məsuliyyət daşıyıram axı. Qarşı tərəfi heç bir eşitməmiş. Qarşı tərəflə mən dünən danışmışdım, indi qoşulacağını söz vermişdi, dedi, güya məni şantaj edirlər, nə bilin nə. Sonra dedi, əlimdə fakt var. Dedim ki, təqdim elədi, ha, bu saat göndərirəm, olduğu kimi deyirəm. Sonra soruşdum, nə oldu? Dedi, mənə polis icazə vermədi ki, o səs yazısın, sizə göndərim. Dedim, polisin, əstəğfurullah, sənin o şəxsi səsindir. Şəxsi qeydindir. Sən onu bizə də göndərə bilərsən, polisə də göndərə bilərsən, radioda da göndərə bilərsən. Belə bir, nə əsas ola bilər əlində, nə deyir? Bax, sizə deyir də yəqin ki. Rami müəllim, əslində mənim anam iddia qaldırmışdı bütün bu haqsızlıqları görərək. Təhsil nazirinə müraciət elədi. Müəllimədir ananız? Bəli, fizika müəlliməsi, həmən məktəbdə. Aha. Sadəcə mən hələ ki, uzaqdan seyr elirdim. Aydın dedim. Bu uşaqların paltarlarına kimi əllərindən alınıb, sadəcə komissiya gəlindən gəlinə verilib. Adiyallarına kimi götürülüb, özün şəxsi açdığı mağazində satılır. Sadəcə bu intellektual bir sinətlərdə qarşı-qarşıya gəldi mamına. Mamı götürdü ki, məni təhqir edibdir polisə. Heç bir əsası dəlili yoxdur. Səsiyası dedik, odur. Mən də gəldim Astara rayonundan, çatdım, getdim Tovuzda. Bunun haqqına qədər dəlil varsa yığdım. Hətta məktəbin çertocunda, rəsmis, burada telefonda var ki, peçatlı var ki, kafe tikilməlidir çöldə. O kafeyi satıbdır. Satıbdır pula. Sinif otağını kafe eləmək istəyirlər. Çertiyocda var, peçatlı. Və mən bu uşağı axtardım, tapdırdım Tovuzdan. Uşaq harada qalır? Tək qalmır. Çöllərdə qalır. Adı nədir? Eldar? Eldar. Kimdən qalsın? Eldar, mən bir dənə sual verim, icazə verir. 16, 10-da 14 yaşı vardı. Mən bu uşağı götürdüm, qaçırdım gətdim Bakıya. Belə deyim də. Qaçırdım gətdim. Çünki oğlunu göndərtdim, stansiya qoylada gözlətdirdi ki, 4 nəfərlə ki, tutan kimi uşağı gətirin. Uşağın özü də, dostları da var ki, mən bunların yanına gəlində xəbəri olandan sonra gəlib uşağa hər şey təklif edibdir. Deyib ki, nə istəyirsə verim, səni yaxşı məktəbə qoyum, dostlarına təklif edib səni işlə təmin edim. Sadəcə bunlar satqın olmayıbdır. Sadəcə bu uşaq indiyənə kimi sözünü deyə bilməyir. İndi sözünü demək vaxtıdır. Eldar. Eldar yox, Sənan, Kamran. Sizin adınız necə olur? Sənan, Sənan. Sənan, bu ananızla direktor arasındakı problemlər nə vaxt baş verib? Bu, 2016-cı ilin təzə sessiyası başlayanda, sentyabr-oktyabr ayları idi. Ananız o məktəbdə işləyir, dediniz də? Bəli, bəli. Bu hadisələrdən xəbəri yox idi o? Uşağın döyülmə hadisəsindən xəbəri yox idi. Onu mən məktəbə 10 gün ərzində getdim, gəldim, getdim, gəldim. Nə vaxt getdiniz, gəldiniz? Keçən həftənin birinci günü gəldim, Bakıya düşdüm. İkinci günü Tovuzda oldum, qovlarda. 3 gün ərzində də bu uşaq... Ananız işdən çıxarılıb? Xeyr. Bəzən münaqişələr bu yaxında da bir məktəbdə olmuşdu, belə bu cür. Bəs yaxşı, oğlan deyir ki, o döyüləndə bütün məktəbin qarşısında olub. Anam bir müəllimə kimi görməyib o uşağın döyülməyini.
Bunu görənlər kimlər olubdu? Həmən vaxt mənim anam orada olmayıbdı. Sonradan da bilməyib, eşitməyib, xəbər olmayıb. Onu bilə bilmərəm. Çünki mənim mamamın uşağın dölməyə xəbəri yox idi. Bu məsələni mütləq araşdıraq. Direktor deyir, o üzü açıq adam sırada dərhal qoşular efirə. Çox təəssüf ki, qoşulmadı mənimlə danışmağına baxmayaraq. İndi yenə də öz şəxsi nömrəmdən yığdım, yenə də telefonu götürmədi. Biz mütləq bunu araşdıracağıq. Hətta sizinlə indi birazdan yenə də zəng edərik ki, qoşulsun efirə, qoşulacaqsa sabah, günü sabah qoşarıq. Amma yenə də dəstəyimiz hamımız, bax bu Kamrana olaq, araşdıraq, görək onlar nə deyir. Yenə deyirəm, onlar əgər haqlıdırlarsa, mənim öz iddiamdır, qoşular da efirə. Mən zəng eləmişəm, dedi, gedirəm polisə verməyə, dünən hələ, mənim zəngimdən sonra. Daha sonra o sözü dedi, Kamranı ki, güya məni şantaj edir. Belə bir iddianla, amma görüntüləri təqdim edirəm. Amin mədəm, o vermək də düzgün deyil. Bəzi direktorla oynadığı... Sabah, sabah gələcəksiniz, davam eləyəcəyik. Vaxtımız çox azdır, sabah davam eləyəcəyik. Həm də bu mövzunu davam eləyəcəyik. Müəmmalı ölüm hadisələri. Uşağı qaldırdım, çıxdım sinəmə. Sinəmə sana görüm, uşağın qam qaynardı bədəni. Bir dənə dodaqlarını öpədə, dodaq buza dönmüşdü. Bir də görüm, barmağı buzluyur. Həftə içi hər gün saat 16:00-da Space TV-də. Amil Xəlil səhifəsinə Instagramdan həm yazın, həm də izləyin. Yazın ki, xəbərdən xəbəriniz olsun. Salamat qalın. Xəbərlər fasiləsində bizə üst tutan Kənanla söhbət elədik. Ağır zərbə aldığını və heç vaxt unuda bilməyəcəyi bir görüntünün hələ də gözünün önündə olduğunu deyirdi. Amil bəy, hələ də o hadisənin təsirindəyəm, bilmirəm nə idim, məqsədim onun mənə etdiklərini sübut etməkdir, deyirdi. O, müəllim deyərkən, Tovuz rayonu Qovla şəhəri internat məktəbinin direktoru Eldar müəllimi nəzərdə tuturdu. Bu görüntüləri soruşmaq üçün bir daha müəllimlə əlaqə saxladım. Adam görüntülərin qurma olduğunu, belə bir şeyin mümkünsüz olduğunu vurğuladı. Kənanın məktəb məsələsində isə rəhmətli Həqiqəti əkdək olmur. Yox, orada o da nə bilim, nə təbzəldirlər, onu bilmirəm. Mən bilirəm ki, onlar dedikləri hamısı yalandır, düzgün demirlər, heç biri doğru deyilir. Bax belə, şükürlər olsun ki, dövlətimiz təhsilə və gələcəyə çox önəm verir. Məsələ, əgər açıq danışacağım, 7 uşaqdan gedirsə, bu həssaslıq 2 qat artır. Ola bilər ki, Kənanın nə anası, nə atası, nə bacı qardaşı var. Amma bugündən etibarən Kənanın mənim kimi yüzlərlə qardaşı, bacısı, dostu, onun anasını əvəz etməsə də anası kimi sevən anaları var. Başını dik tut Kənan, sənin bu qədər ağır zərbələrə rəğmən haqqını tələb etməkdə haqqın var. Əminəm ki, hüquq mühafizə orqanları bu məsələdə dövlətin Kənan kimlərinə olan siyasəti kimi həssas olacaq. Bu görüntülər isə zamanla çox müzakirə olunacaq və hər məsələ düyün kimi açılacaq zamanla.